Azərbaycana qarşı terrorçuluqda ittiham olunan erməni əsirlərlə bağlı müzakirələr davam edir. İnsan hüquq və azadlıqlarının müdafiəsi ilə məşğul olan beynəlxalq təşkilatlar rəsmi Bakıya erməni terrorçularının qaytarılması ilə bağlı dəfələrlə müraciət etsə də Azərbaycan hakimiyyəti öz prinsipial mövqeyindən geri çəkilmir. Maraqlıdır Azərbaycanın erməni diversantları hansı halda Ermənistana geri verməsi mümkündür. Bununla bağlı artıq müəyyən ipucu var. Belə ki, Azərbaycanın Aşqabadakı nümayəndə heyətinin rəhbəri Səməd Seyidovun sözlərinə görə Azərbaycan xoş məramə sahib ölkə olduğu üçün əsirləri Yerevana təhvil verə bilər. Bunun üçün Ermənistan Dağlıq Qarabağda daxil olmaqla Azərbaycanın ərazi bütövlüyünü tanımalıdır deyə o qeyd edib. Konkret Az xəbər verir ki, mövzu ilə bağlı fikirlərini Yeni Sabah Azı şərh edən Qlobal və Regional Təhlükəsizlik Problemləri Mərkəzinin rəhbəri politoloq Qabil Hüseynli Azərbaycan üçün əsas 3 prinsipial məsələnin olduğunu vurğulayır. Yəqin ki, digər işğaldan azad edilən rayonların da mina xəritələrinin geriyə qaytarılması haqqında razılıq əldə edilib, həmçinin kommunikasiya xətlərinin bərpası istiqamətində də danışıqlar prosesi gedir. Yəni ancaq o istiqamətdə müəyyən irəliləyişlər əldə olunduğuna görə belə bir açıqlama verə bilərlər. Zənnimcə yerdə qalan rayonların mina xəritələrinin verilməsi diversantların Yerevana qaytarılmasına doğrudan da təkan verə bilər. Ümumiyyətlə, bizim üçün 3 prinsipial məsələ var. Mina xəritələrinin Azərbaycana verilməsi, sərhədlərin dəqiqləşdirilməsi, demarkasiya edilməsi və Ermənistan tərəfindən Azərbaycanın ərazi bütövlüyünün tanınması. Bu üç şərtin yerinə yetiriləcəyi təqdirdə biz əsirləri geri verə bilərik. Məncə, Səməd Seyidovun ərazi bütövlüyümüzün tanınması haqqında səsləndirdiyi fikirlər diqqət çəkicidir. Hətta Paşinyana yaxın olan dairələr də bir neçə dəfə bildirib ki, sentyabr ayında Paşinyan Azərbaycanın ərazi bütövlüyünü tanıyacaq.